Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Mən bu video rolikimi ürəyi vətənlə döyünən, ürəyində, qəlbində daimi şəhid ailələrini yaşadan, onların hər bir zaman qayğısını, diqqətini çəkən oğullarımız üçün çəkirəm. Məhz bu videonu o qardaşlar üçün çəkirəm. Mən hər kəsdən xahiş edirəm, hər kəsdən xahiş edirəm, kim vətənimiz uğrunda, şəhidlərimiz üçün, şəhid ailəmiz, ailələri üçün, şəhid anasının bu qızmar günəş altında, bu yayın günündə rahatçılığını istəyirsə, bu videonu bəyənib paylaşsın. Hörmətli izləyicilər, ola bilər bu çəkilişi ilk dəfə izləyən insanlar olar, çünki mən bu videonu çox yerlərə yollayacağım, paylaşacaqlar. O yüzden məcburən təkrar məlumat verəcəm. Dəyərli dostlar, əziz qardaşlar, biz video blogger, xeyriyyəçi kanal olaraq, Elşan Mustafayev kanalı olaraq bu 5 il ərzində böyük işlər gördük. Əhsən millətimizə, əhsən xalqımızın dəyərli, qiymətli oğullarına. Ki məhz oğulları sayəsində 20-dən artıq mənzil tikintisini həyata keçirdik. Minlərlə imkansız ailələrə yardımlar etdik. İnşallah və şükür bu yardımlarımız, bu gözəl xeyirxalq əməllərimiz davam edir. Çünki insana qalan da bu olacaq. Çünki bu həyatdan heç birimiz o dünyaya heç nə aparmayacaq. Çünki aparmağa imkanımız olmayacaq. Çünki Allah buna izin verməyəcək ki, biz özümüzlə bu dünyadan nəsə aparaq. Aparacağımız yalnız və yalnız bugün bu videoya baxıb gözəl rəy yazanlar və bu müraciətimi əməl edib yerinə yetirən insanlar yalnız və yalnız özləri ilə gözəl əməllər aparacaqdır. Dəyər dostlar, qeyd etdim, 5 il ərzində böyük işlər gördük. Bu işlərin içərisində bir gözəl, bir vacib iş də Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsindən şəhid ailəsi, Şuşamızın azadlığı uğrunda şəhid olmuş Toğrul qardaşın ailəsi üçün bir möhtəşəm ev tikməyə Allah bizə izin verdi. Başda İrmaşlı rayon, İrmaşlılı qardaşımızın sayəsində Şəmkir rayon sakini. Qardaşımız var olsun, 5000 manat söz vermişdi ki, evin tikintisinə kömək edəcəm. Qardaş 19000 manat kömək etdi. İndi mən bu çəkilişi çəkirəm ona görə ki, şükür Allahın böyüklüyünə evimiz tikilib, evimiz tam başa çatıbdır. Həm də bu videonu TikTok izləyicilərinə çəkirəm. Salamlayıram, əziz TikTok izləyiciləri, sizləri. Ona görə çalışıram ki, fikrimi tam çatdıram ki, siz biləsiniz mən kiməm. Bəzi hallarda video qoyuruq, tanımadığınız üçün videoya baxıb yan keçirsiniz. Başa düşmürsünüz ki, fəaliyyətimiz nədən ibarətdir. Ola bilsin ilə bu çəkilişi TikTok izləyicilərdən hansısa bir qardaş bacı dinləyib və bugün şəhid anamız, könül anamızın İstəyini, arzusunu yerinə yetirər. Dəyərli qardaşlar, ev tikilib, ev tam başa çatıb, hər bir şəraiti, yəni yaşayış üçün hər bir şərait qurulub, bəzi hədiyələrimiz də alınıb, misal üçün, stul dəsti, İrmaşlı qardaşın maddi dəstəyi ilə. Evimiz, əvvəl şəhid evimiz, şəhid ailəmizin evi yanmışdı. Yanaraq külə dönmüşdü. Ev yanarkən evdə bütün məişət avadanlıqları hər biri yanıb külə dönmüşdü. Biz bu yayı orada ev tikərkən şəhid anamız, könül anamız nə qədər əziyyət çəkdi, soyuducu ilə bağlı onu biz bilirik. Anamız bildimiz ki, təki ev tikilsin, əsas evdir, soyuducusuz yola da vermək olar. Amma əziz dostlar, bir soyuducumuz 500 manat, 600 manat edir. Bir şəhidimizin o torpaq uğrunda axıtdığı bir damla
qandan üstün ola bilməz. Mən xalqın, vətənimin, mərd, xeyirxalq insanlarına buradan səslənirəm. Əziz dostlar, gəlin, şəhid anamız, könül anamızın, bax bu isti, qızmar, yay ayında ən çox tələbat, ən çox ehtiyacı olan soyduzu problemini həll edəyin. Fəaliyyətimiz dövründə 5 il ərzində 100-dən artıq soyuducu alıb imkansız kasıb insanlara aparıb vermişik. Niyə mən belə danışıram? Niyə mən bu qədər sıxıllam? Çünki mən gözləməzdim ki, şəhid anasının yanında boynum bükük ola. Çünki şəhid anamıza söz vermişdim ki, evimizin soyuducu da mütləq şəkildə alınacaq. Və nədənsə, hörmətli izləyicilər, nədənsə heç bir dostuma, heç bir qardaşımıza zəng etməyə əlim ürəyim gəlmir. Ona görə ürəyim gəlmir, ona görə əlim gəlmir ki, vəziyyəti çox yaxşı başa düşürəm. Rusiyada baş vermiş, Rusiyada davam edən Ukrayna müharibəsi ilə bağlı vətənimizin xeyirxalq insanlarının böyük əksəriyyəti oradan qazanıb vətənə imkansız insanlara yardım edirlər və o yüzden heç kəsə zəng etmirəm. Bəlkə də 10 nəfərin 9-una desəm bu dəqiqə bildirər ki, al apar. Al apar, amma Allah şahiddir, hörmətli izləyicilər. Heç kimə zəng etmirəm. Ona görə etmirəm ki, ola bilər zəng etdiyim insanın maddi imkanı olmaz və mən şəhid anasının adını çəkdiyim üçün o məcbur ayağında qalıb, kimdənsə borc alıb göndərər. O yüzden demirəm. Amma nədənsə qəlbimə, nədənsə ürəyimə gəlib ki, bu videonu hər kəs paylaşacaq. Bu videonu hər kəs bəyənəcək. Bugün şəhid Toğrulun ruhunun xatirinə, bugün hər biriniz bu videonu WhatsApp-ınızın statusuna qoyacaqsınız ki, dostlarınız, yaxınlarınız görsünlər. Göygöl rayonunun Göygöl rayon sakini Razəddin əmimizin dostu sağ olsun. Bir həftədir ki 500 manat pul göndəribdir ki, gedəndə şəhidimizə 2 yataq alarsınız. Və biz də gördüyürük ki, qardaşlarımızdan dəstək olar, soyuducu, televizor, divan kreslo və yataqları bir yerdə aparaq. Çünki Bərdə ilə Beyləqan arasında qiymət fərqi böyükdür. Və biz buradan maşın tutub bir dəfə xərç çəkib qeyd etdiyim əşyaları aparmaq üçün. O yüzden qardaşın pulu hələ də qalıb bizim cibimizdə və fikirləşirik ki, həm də gözləyirik ki, soyuducunu da televizordə, divan kreslonu da alıb bir yerdə aparaq. Hörmətli izləyicilər, vətənimizin mərd oğulları, mən buradan üzümü tuturam Şəmkir elinə, Şəmkirimizin mərd oğullarına, Şəmkirimizin xeyirxalq insanlarına və o cümlədən də bütün Azərbaycanımızın hər bir bölgəsinin sakinlə. Kimin imkanı var, kimin ürəyindən keçirsə, xahiş edirəm ki, elə indi zəng edin, bizə bildirin, biz gedək, soyuducumuzu alaq. Yəni, vacib soyuducudur, yəni çatışmayan divan kreslo da var. Lazımdır televizordur. Amma ən vacib soyuducudur ki, bax bu isti qızmar günəş altında buna çox ehtiyac var. Xahiş edirəm, imkan olan qardaşlar, xahiş edirəm, dəyərli insanlar, bu müraciətimizi yerinə yetirin. İmkanı olmayanlar, sizlərdən də xahişim odur ki, yalnız və yalnız tək bugün şəhid Toğrulun ruhu xətrinə bu videonu bəyənin, bu videonu hər biriniz WhatsApp-ınızın statusuna qoyun ki, hər kəs görsün, hər kəs bilsin ki, bu günlərim, bugünkü müraciətimiz nədən ibarətdir. Allah sizlərin hər birindən razı olsun. İnanıram ki, bir neçə saatdan sonra təkrarən belə bir video çəkib paylaşacağım ki, artıq müraciətimiz həllin tapdı. Allah sizləri qorusun, Allah Azərbaycan xalqını var eləsin, şəhidlərimizin ruhu şad olsun. Valideynlərinə Allah səbr versin inşallah. Yəni
O